Bugün Salyan şəhəri yol patrol xidmətinin 10-cu taqımı Beləsuvar rayonunda məktəb şagirdlərinə görüş keçirdi. Görüşün məqsədi məktəb şagirdlərinin yol keçərkən və yol nişanlara riayət etməsi haqqında maarifləndirildi. 10-cu taqımın komandiri Qulu Quliyev məktəb şagirdlərinə öz tövsiyəsini və tapşırıqlarını verdi və gələcəkdə belə tədbirlərin keçirilməsi haqqında fikir mübadiləsi aparıldı. Şagirdlərə yol keçmə qaydaları haqqında maarifləndirici kitablar verilməsi, şagirdlərin yollarda keçərkən və yol nişanlarına riayət etməsi haqqında maarifləndirilməsi haqqında yol patrol xidmətinin əməkdaşları öz tövsiyələrini verdi. Hərəkətli olan nəqliyyat vasitəsini gözləmədən yola çıxarsınız, böyük bir fəsadla rastlaşarsınız. Avtobusdan düşürsünüz. Bax, bəziləriniz indi məktəbin rəhbərliyi deyir ki, avtobusla gəlib gedirsiniz. Avtobusdan düşdüyünüz zaman avtobusun qarşı tərəfindən keçərsiniz. Arxadan da digər nəqliyyat vasitəsi gələr. Və siz arxayın olarsınız ki, qarşısından keçdiyiniz avtobus sizin təhlükəsizliyinizi təmin edir. Lakin bu elə deyil. Arxadan gələn nəqliyyat görər ki, avtobus dayanıb, onun yanından keçmək istəyir. Və keçdiyi anda siz də diqqətsiz olarsınız, böyük bir fəlakətlə üzləşmiş olarsınız. Yollara çıxdığınız zaman bu Respublika əhəmiyyətli yollarda, istərsə də rayon daxili yollarda həmişə hərəkətin əks istiqamətində olun. Hərəkət etdiyiniz zaman məlum ola bilməzsiniz. Lakin sizin hamınız düşüncəli, əsl Azərbaycan xalqının adına layiq övlad olmağa çalışmalısınız. Bunun üçün də yol hərəkəti qaydalarını da bir yol hərəkəti nəzarəti həyata keçirən orqanın əməkdaşı kimi sizin hər birinizdən bugünkü gün bu maariflənmə məqsədiylə tövsiyə xarakterli, görüşün təmin təşkil olunması və bunların o sizlərə izahatı ilə verilməsi, izah olunması çox vacibdir. Hər zaman yollarda diqqətli olasınız. Yolları keçəndə, yolların hərəkət hissəsindən çıxanda, həyətinizdən darvazanın ağzından çıxdınsa bir kimi yola çıxırsan. Resmikamızdan bağlı və görüşlərimizdə hər bir məktəblinin xətasız, yol nəqliyyat hadisələrindən uzaq olması, sağlam olması uğrunda görür və sağlam görür. Sizə bunları arzu edirəm. Var razılaşsınız. Onuncu tağımın əməkdaşları Mübariz İbrahimov adına Biləsuvar Lisey Məktəb kompleksində də oldular. Burada da şagirdlərə maarifləndirici və digər yol hərəkət qaydaları haqqında məlumatlandırıldı və tövsiyələrini bildirdilər. Baş Dövlət Yol Polisi İdarəsinin yol patrulu xidmət alayının 10-cu tağımının komandiri polis mayoru Quliyev, Qulu. Ancaq yolun hərəkət hissəsi ilə yox, çiyin hissəsi ilə getmək lazımdır və yolun çiyin hissəsi ilə ancaq yolun hərəkətinin əks istiqamətində getmək lazımdır. Nəqliyyat axınında, nəqliyyat əgər gedirsə, istədiyiniz ünvana getmək istəyirsinizsə, nəqliyyatın axınında getməyin. Axını bilirsiniz nədir? Yəni, nəqliyyat getdiyi yoluna getmək olmaz. Nəqliyyatın qarşıdan gələn yolu ilə, çiyin hissəsi ilə getmək lazımdır ki, qarşıdan gələn hər bir təhlükəni siz görə biləsiniz. Durub hadisə yerindən yayılmışdır. Siz özünüz bir məktəbli olaraq, sizin hər biriniz fikirləşməyin ki, siz öz valideyninizin övladısınız. Siz bütün Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin övladısınız. Hər birimizin övladı. Sizin nə qədər sağlam olmağınız, nə qədər özünüzü qorumağınız, nə qədər verilən tövsiyələrdən, bu maariflənmə xarakterli aparılan bu danışıqlardan, izahlardan dərk eləyib özünüzü qorumağa bacarmalısınız. Yollarda çıxıb bu məktəbin qabağında, bu litsiyanın qabağında nəqliyyat bir an bir dəqiqə dayanmır. Yolu keçərkən diqqətli olun. Hər zaman özünüzü qorumağa bacarın. Fərdi nəqliyyat vasitəsində eləniniz var ki, valideynlərinizin maşınında gəlirsiniz bura. Fərdi nəqliyyat vasitəsində mindiyiniz zaman həmin nəqliyyat vasitəsində qabaq əyləncədə oturmaq ancaq 12 yaş və ondan yuxarı yaşlara icazə verilir. 12 yaşa qədər olan uşaqlar isə arxa oturacaqda əyləşə bilər və qabaq və arxa oturacaqda 12 yaş yuxarı 12 yaş həddinə qədər olan sürücünün özü də kəmərdən istifadə eləməlidir. O təhlükəsizlik kəməri insanları çox böyük təhlükədən, hadisələrdən qorumuş olur. Siz bunlara diqqətli olmalısınız. Siz atanız, valideyniniz, düşən arxasına oturub o kəməri taxmadığı halda, siz əyləşəndə kəməri taxdığınızı görsə valideyniniz, tam səmimi deyirəm. Valideyn baxacaq ki, mənim övladım nə ağıllıdır ki, kəməri taxdı. Valideyn də istər istəməz ona bir böyük bir sevincilə özü də kəməri taxacaq ki, mənim övladım ki, nə qədər dəyərli və düşüncəli bir addım atmış olur və özün qorumağı bacarır. Cənab Ramiz müəllim Zeynalovun redaksiyası ilə məktəblər yol hərəkəti əlifbası. Bu əlifba kitabı sizin
məktəbin rəhbərliyinə iki nüsxə verəcəyəm. Mən xahiş edirəm, bu əlifbanı məktəbdə bütün tədris siniflərində məktəblər öyrədilsin, müəyyən izahlar verilsin. Bu da çox gözəl izahı ilə hər bir şey aydınlaşdırılıb. Və bu kitabları sizə verirəm, buyurasınız. Təşəkkür edirik, qonaqlar. Vaxt ayrı bizlə görüşdük. Uşaqlarımız üçün bu profilaktik söhbət apardıq. Sizə təşəkkür edirik. Sağ ol. Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrul Xidmət Alayının 10-cu Tağımın Komandiri Polis Mayoru Quliyev. Bugünkü gün bu məktəblərlə bir neçə məktəblərdə görüşlər keçirilmiş. Bu görüşlərin keçirilməsi Baş Dövlət Yol Polisi İdarəsi rəhbərliyinin yerlərdə məktəblərlə, məktəblilərin şagirdlərin maarifləndirilməsi, yol hərəkəti qaydalarına əməl etməsi, bir hərəkət iştirakçısı kimi yol nəqliyyat hadisələrindən qorunmaları, profilaktik xarakterli görüşləri keçirərək bunları maarifləndirmək və hadisələrdən qorumaq məqsədi daşıyır bu görüşlər. Səmiz Şahlaroğlu, Əvəz Zeynalov, Bakı FM, Az Radio.